Investor lazım ki sən dəlili yerləndə, investor səndən də dəli olsun. Desin ki, okey, bu dəlidən xoşum gəlir, mən ona çıxarıb 1 milyon, 2 milyon, 5 milyon, 100 milyon verirəm. Deməli, dəli investorlar lazımdır. Yəni, və dəli də pulları olmalıdır. Elonlar, Jefflər, Mark Zuckerberg dəlidirlər. Dəlilərə də o dəli investisiyasını qoyan dəli investorlar olub. Onlar buradadır. Bu ölkədədir, bu ştatdadır, bu vadidədir. Bir anlıq təsəvvür edirsiniz, birinci Tesla'nı sürən alıcısı təsəvvür necə adam olubdur da, yəni nə qədər dəli olubdur. Yəni təsəvvür edir, ilk elektrik maşın bu qədər hələ, yəni indi bizim nə bu qədər zaryatka yerimiz var, belə bu qədər rahatlığımız var da, evimizdə zaryatka yığı, çıxır çöldə superchargerlardan 5 addımdan biri var. Yəni siz təsəvvür birincisini alan nə dərəcə dəli olubdur? Heç abi heç nə yox. Evindən başqa çöldə zaryatka yığa bilməyən, Allah bilir də nə qədər problemi olan, nə qədər bug olan, yəni problem olan maşını o risk eləyib gedib alıb. Birinci minliyə baxa, birinci 5000-liyə baxa. Yəni o cür adamlar da olmalıdır ki, mən o riski eləyim də al. Çünki o satış olmalıdır ki, o adaptorlara satış olmalıdır ki, sənin şirkət bəlli bir məbləğ qazanıb, təzdən şirkətə yatırım eləyib, artıq bunu genişləndirə bilsin. O da burada var. Yəni Amerika elə bir ölkədir ki, yəni bu imkanlar var. Bilkənddə oxuduğumda Marlin Elwell deyə bir Amerikalı qız var idi, exchange student idi, yəni Santa Clara University-dən bizim Bilkent Universitetinə gəlmişdi, kimsə də türklərdən getmişdi orada bu exchange proqramı əsasında və mən onda onunla tanış oldum və ona IT olan həvəsimdən, biznes olan həvəsimdən danışdım. Mənə dedi ki, sən mütləq Silikon Vadisində olmalısan, yəni bura o mərkəzidir, sən buralarda oxumalısan və s. Eyni anda, paralel anda yadımdadır ki, atam Hong Kong'dan Türkiyə uçanda təyyarədə Silikon Vadisi jurnalı oxumuşdu. Jurnalı ələ keçirmişdi, oxumuşdu ki, belə bir vadi var orada, IT şirkətləri oradadır və s. Mən də bu vaxt artıq atamla söhbət edirdim ki, ata, mən oxumaq istədiyim sahəni dəyişmək istəyirəm. Hə, belə oldu ki, onda mən dəyişdim və getdim... Marlin mənə məsləhət bildi San Jose State University-ni. Daxil oldum saytlarına, apply elədim. Onlar məni ikinci bakalavra qəbul elədilər. Bu second bachelor's degree. Qəbul eləyəndə də birinci iki ili void elədilər. Yəni saydılar ki, mənim Bilkənd təhsilim birinci iki ili bağlayır. Növbəti iki ili qəbul oxumalısan. Elə oldu, gəldim San Jose-ya və San Jose-də IT şirkətlərinin idarə edilməsini oxudum. 2006-dan. Avqustunda gəldim, elə belə Bakıya baxmağa görüm nə var, nə yox. Yəni, həm də vizamla bağlı gəlməliydim. Gördüm ki, Azərbaycanda onlayn ödənişlər yoxdur. Yəni, insanlar alış-veriş onlayn eləmirlər. Onlayn edəmirlər, hələ də gelinən poçta, nə bilim mən. O vaxtı kartlar vardı, üstün pozurdun, SMS göndərdin, kontrol almaq üçün və s. Hə, onları görəndə belə də dəhşətə gəldim ki, yəni, burada bir business opportunity var, business imkan var. Elə oldu, Golden Pay yarandı. Sonra Golden Pay hesabazı yaratdı. Yəni belə deyə, yəni onlar belə rəhbərlik elədim layihələr idi Azərbaycanda. Bugünlərim onlayn ödənişlər Azərbaycanda səhvləmsə 15-20% ətrafında olmalıdır. Yəni də mümkün olan onlayn ödənişlər cəmi 15-20%-dir. Yəni bu deməkdir ki, hələ 80% hələ də gedir kiosklarda, nağd salır, ödəyir, poçta gedir və s. Yəni bəlli bir müqavimət var və yəni 21-ci əsr üçün bu bəncə çox böyük bir rəqəmdir. İnsanlar sahibkar olanda, entrepreneur olanda bir neçə səbəbi olurlar. Yəni, bəli, deyə bilərsən ki, okey, mən olmaq istəyirəm, çünki mən dünyanın varlı adam olacağım və s. Mən və Azərbaycanın varlı adam, yəni Rusiyanın varlı və s. Maddi bir maraq qoya bilərsiniz. Adamlar var, qoyur ki, dünyanı dəyişəcəm və ya ölkəni dəyişəcəm, regionu dəyişəcəm. Adamlar var ki, deyir ki, mən sərbəst olmaq istəyirəm. Məsələn, mən Azərbaycanda da şortikdə gəzərdim, şəp-şəpdə gəzərdim, ofisə məylə gələrdim. Bizim ofisdə culture-də elə idi. Yəni ki, Golden Pay-in Azərbaycan ofisi bugün də elə bil ki, Facebook, Google səviyyəsində, yəni ki, iqra oynayan kim, tenis oynayan kim ofisin ortasında da, yəni belə deyək. Yəni o culture-ı qoymur. Yəni bu sərbəstlik olsun, istədiyim vaxt travel edə bilim, kimdənsə nəsə bir icazə almayım, kiminsə bir yanında boynu bükük qalmayım. Yəni hər türlü səbəblərdən ola bilər. Və illa ki, maddi səbəbin olması önəmli deyil. Hətta biz sizə deyərdim ki, yəni nə qədər tam olaraq maddi səbəb qoymayıb, qeyri-maddi səbəblərdən bu işi görsəniz, o qədər də daha çox maddiyyat əldə edirsiniz. Yəni, onu fokus kimi eləmirsən, tam belə deyil, adi
mən bir açıqda bunu pafos üçün demirəm. Bugün Amerika'da olmamın səbəbi dünyanı dəyişmək istəyimdir. Və bunu prosto pafos üçün demirəm. Yəni heç bir yəni şey üçün, yəni biləm, elə səslənir, indi baxanlar gülə bilərlər, lağa qoya bilərlər ki, normaldır. Yəni vaxtilə Golden Pay-də lağa qoyan olurdu. Yəni indiki işlərimizdə də lağa qoyanlar var. Azərbaycan olsun, Amerika olsun, fərq eləmir kimdə arası danışsa, hər an bir reaksiyası. Yəni adam var ki, bugün dediyim şeyi alqışlayır, adam var ki, fərdi də deyir. Yəni bu normal qarşılamaq lazımdır. Bu bizim həyatımızın bir hissəsidir. Dünya dəyişlərsə, yəni dünyanı dəyişəcək bir layihə ortalığa qoyursansa, yəni maddi cəhətdən 100%, yəni heç olmaz olmaz Forbes 100-də düşəsən də, yəni ki 2-10-luğa düşməsən, 100-də düşərsən. Mən açığı fəxr edirəm ki, yəni ölkənin ilk ən şəffaf ödəmə sistemi də, yəni ki, onlayn ödəniş ən şəffaf ödəmə sistemi sayılır. Transparent, kartdan silinir, bank kartından silinir, gedir şirkətin hesabına düşür. Vergisi ödənilir, qayda ilə qanun, müasirlikdir, vaxta qənaətdir, rahatlıqdır, telefondan eləyir və s. Yəni ilk bunu, yəni lovğalıq üçün olmasa da danılmaz fəqdir ki, Golden Pay yaradı. Hesabaz yarat. Bunun ilkini dün övrəsini bizim. Bugün bank əppləri var, Kapital Bankın əppi var, Paşa Bankın əppi var, Unibankın əppi var, nə bilim. Amma əpplər, iPul var, nə bilim, mən rəqiblər deyirəm də, pul var, o var, bu var. Yəni, okey, super, yəni bu gözəl bir şeydir. Amma yəni, bunun ilkini Golden Pay eləyib hesabaz edib. Yəni orada yəni, mən fəxr edirəm ki, bu ölkəm üçün məncə yenilik idi. Ölkəmin daha da şəffaflaşması, daha da müasirləşməsi üçün atılan bir addım idi. Qaldı ki, bunun maddi tərəfi, mən sizə tam açıq deyirəm, yəni ölkə razmerinə görə, ölkə əhalisinə görə, ölkənin potensialına görə, yəni bəli, yəni olmasaydı bugün bu layihələrə investisiya qoymazdım, bu evi arend eləməzdim, gördüyünüz maşını sürməzdim. Yəni, onun hamısını Golden Pay-dən qazanmışam, yəni ki, hesabazdan qazanmışam, yəni açıq deyim sizə. Yəni, durum deyim ki, mən gelib Jeff Bezos olmuşam, yox, yəni ölkədə o potensial da yoxdur, yəni ki, normaldır da, yəni 10 milyonlu hadisi olan yəni ölkədən Jeff Bezosun yəni, pulu bizim neftdən qazandığımız puldan çoxdur, yəni də olan Marsın, prost normaldır. Amma yəni özünə görə də yəni pis deyil. Yəni belə deyim. Amma yəni belə deyim də yəni ki pul doğrudan da pulu ikinci faktor atanda, bəlkə 3-ə 4-ə atanda daha çox gəlir. Daima başımıza bir problem axtarırıq. Daima bir dəlili axtarırıq. Sözün əsl mənasında. Yəni mən bunu danmıram dinləyən hamısı. Yəni ki bu bir dəlilikdir. Nə mənada dəlildir? Çünki yəni çoxsuna dəlilik gələ bilər ki, yəni bir insan oldu. Yəni siz dediyiniz kimi hər cür həyatı olan, şoförü, evindən yankalar, təmizlikçiləri, nə bilim mən, normal evi, eşiyi, maşını, ailəsi, uşaqları, yəni əlaqələr baxımından, yəni ölkədə yəni demək olar hər yerə çıxışı ola bilən adam. Məncə mənim Azərbaycanda missiyam bitdi. Yəni Golden Pay-dən sonra bitdi. Yəni Golden Pay durur, hələ də payım var, səhmlərim var, durur, işləyir, komanda var, əlaqə saxlayıram, nə dəstək lazımsa göstərirəm və s. Amma yəni orada edə biləcəyimi elədim. Yəni də yəni başım çıxan sahə budur. Siyasətçi deyiləm. Nəsə bir siyasi bir ajendam yox. Nəsə bir belə də siyasi fonda dəyişməkdə heç bir sıfır, yəni tam səmimi şəkildə marağı olmayan iş adamıyam və IT üzrə iş adamıyam da. Yəni kənd təsərrüfatında bir ferma aça bilmərəm. Yəni nə bilim mən asfalt çəkə bilmərəm. Mənim işim IT-dir, innovasiyadır. Orada da bir limitlər var. Bu da normaldır və o limitlər doldu mənim üçün. Yəni okey, Golden Pay bu. Yəni kimsə onun üstünə bir şey eləyəcəksə mən həmin adamın əlindən öpəcəm. İndən də deyirəm. Yəni ki də lap yaxşı eləsin. Yəni istəyirəm ki də olsun. Gərək addım atasın. Həmin o şeydə də yəni sənə bir ekosistem lazımdır. Dünyanı dəyişmək istəyirsənsə də, Azərbaycanla qurtardın və ya regionla bitdiyim artıq dünya hərəfin varsa ki maraqlı bir şey eləsən. Bu da indi ambitsiyam da pis mi yaxşı. Bəlkə heç nə alınmadı. Yəni o bəlkə elə yəni elə biləcəm ən böyük uğur elə Golden Pay kim qaldı. Lap yaxşı olsun. Yəni də amma at least I try. Yəni at least yəni ən azından nəyəsə çalışıram. Yəni bu dünyanı dəyişmək istəyirsənsə, doğrudan da çox maraqlı bir layihə eləmək istəyirsənsə, çox böyük bir iş görmək istəyirsənsə, sənə ona uyğun şərait lazımdır. Və ən önəmli məqamı, ən önəmli, mənim üçün ən önəmli. Düzdür, onu biraz Trump içini biraz da içinə eləyibdir, biraz da pis eləyibdir. Yəni ki, amma inşallah yəni mənim şəxsən onun getməyini arzulayıram. Bu miqrasiya məsələsidir. Yəni mən 64 ölkədə olmuşam. Yəni travel kimi. Mən 5-6-sında yaşamışam. Nə qədər yəni belə deyək də adam tanıyıram, görmüşəm və s. ABŞ doğrudan da miqrasiya çox belə open ölkələrdən biridir. Bura maqnit kimi dünyanın ən yaxşı beyinlərini, ən yaxşı iş adamlarını, ən yaxşı investorlarını və s. hamısını dünya harasında olsun yavaş-yavaş çəkir gətirir. Və çox da migration friendly bir yerdir. Yəni 10 min növ viza növü var, nə bilmə, bu var, o var. Yəni şərait rahatdır, yəni ki, tək ki sən
yumurtlayan toyuq olasan da belə deyək. Yəni yaxşı bir ideyan olsun, yaxşı bir şey deyəsən. Ona görə ABŞ-a gəlmək bir zərurət idi. Çünki əgər o ambisiyan varsa, o şey eləmək istəyirsənsə, deyim ki, yəni mənim ABŞ-a gəlməyimin səbəbi odur ki, nə bilim, məni Bakıda siyasi və iqtisadi cəhətdən sıxışdırırdılar. Ay nə bilim, narazılıq var idi. Mənə incidirdilər. Yox, mən tam səmimi deyirəm. Yəni bunun heç birlə bir halım olmayıbdır. Yəni ki, yoxladı, yəni hamının o vaxtlar ən əziyyət çəkdiyim məqamlardan biri, yəni sirdəki vergi yoxlamaları zad idi. Yadımdadır ki, səhvləmsə 10 il minə olardı, bəlkə 15 il əvvəl bir dəfə Golden Pay gəldilər. Və birinci günümüzdən biz maaşları rəsmi verirdik, vergilərimizi ödürdük. Yəni də belə heç vaxtı adətən çalışırlar da, yəni ki, o vaxt iş adamları. İndi bu yoxdur açığı. Əvvəllər çox idi də ki, vergini verməyim, maaşı az göstərim, çox yazdım. Mən belə bir şeylərlə bizdə heç vaxt onlar olmur, çox transport. Gəldilər, valla, yəni 3 ay 4 ay oturdular ofisdə, yoxladılar, gördülər heç nə yoxdur. Pul da ala bilmədilər, yəni ki, də belə deyək. O gedən gediblər, yəni bir dəfə də olsun qapını açmayıblar. Aprel ayının 13-də 2018-ci ildə Technovate deyə bir inkubasiya mərkəzi qurdum Azərbaycanda. Elan verdim ki, yəni mediada çıxdım, mətbuatda elan verdim ki, bəs Azərbaycanla dünyanı dəyişə biləcək, yəni dünyada hansı bir məsələni həll edə biləcək startap varsa, həmən startaplara sərmayə yatırmağa, dəstək olmağa, həm biliklərimlə, həm qabiliyyətlərimlə, şəbəkəmlə yatırmağa hazıram. Spinal layihəsi. O deməli nədir? Xüsusi bir wearable-dır. Yəni paltarımızın altından giyinirik. 2 sensor burdadır, 1 sensor da arxadadır. O bizim belimizi əyri tutanda vibrasiya edir ki, belimi düz tut. Amma tək o vibrasiyayla iş bitmir də. O bir ekosistemdir ki, o mənada ki, onu giyinirsən, bir ilk öncə calibrate edirsən. Yəni belimi divara tutursan, düzgün posture nədirsə, düzgün duruşun nədirsə o olmalıdır. Sonra normal duruşun nədir? O müəyyən edə bilər ki, sənin əslində qalsa neçə faiz əyriliyin var belində. Və bundan sonra sənə bir proqram yazır ki, hazırlayır ki, səhərlər duranda bu məşqləri elə, günorta bu məşqləri elə, axşam bu məşqləri elə, maşında oturanda sidenyanı buna uyğunlaşdır. Özün oturanda, iş yerində oturanda sidenyanın hündürlüyüdür, deskdir və s. onları düzgün qoy və bu bizim avadanlığı da giyin əynində gün ərzində, 30 gün ərzində o da beli və əyri tutanda vibrasiya eləyəcək və beləcə sən posture və qaməti düzəldəcəksin. Qaməti də düzəltmək həm boyun ağrıları, baş ağrıları, mədə bağırsaq sistemi üçün xeyirlidir, həm duruş üçün, yəni əyri duran adam yandan pis görünür, normal duran adam daha confident, daha düzgün görünür və s. Bu bir spinal layihəsi idi. Arif adında sonra da orada bir başqa founderlar var, Ülviyə və Fidan. Bu uşaqlar 2005-in axırında, 2006-ın əvvəlində Azərbaycanda bir startup competition qalibi olurlar. Sonra gedirlər Global Microsoft-un startup competition-da Seattle-da ikinci yerə çıxırlar, dünyada ikinci yerə. Gəlirlər Azərbaycana, biraz ora-bura, ondan sonra onlar bizim Technovate inkubasiya mərkəzində qoşulduqdan sonra biz Azərbaycanın onun proof of concept-ini hazırlayıq. Yəni onu artıq doğrudan da mən giymişəm şəxsən, işləyir və s. o hala gətirirsən. Onu biz gətirdik Amerika. Sonra bir Technovate Amerika yaradıldı. Technovate Azərbaycan, Technovate. Yəni layihə Azərbaycanda pişir. O gəlir Amerikaya ki, daha əlavə fundraiser eləsin, daha əlavə pullar toplayıb artıq satışa və s. çıxsın. Biz bu dəqiqə həmən fundraiser-i bitirdik, $450,000 pul qaldıra bildik Amerikadan. Yəni investorlar $450,000 pul verdilər həmən layihəyə. Bu, ona görə onu demək istəyirəm ki, biz bu layihədə, o bir layihədən daha qabaqdayıq. Və sonra indi həmən layihə bugün sabah satışa çıxmalıdır. Yəni bir neçə ay ərzində satışa çıxacaq, Amerikada cəmaat alacaq, feedback verəcək, nə lazımsa düzəldəcək, sonra o daha məhzdir. Yəni orada dünya dəyişimi şey üzərində qurulub ki, yəni mən hələ indiyəcək yadımdadır ki, yəni bir, hətta deyərəm, travma kimidir ki, anamın həmişə mənə deyir, beli düz tut fər, beli düz tut fər. Yəni məncə bu yaşamayan bir uşaq övladı olmayıb da, beli düz tut. Bəlkə siz də oğluza deyirsiniz onu. Tez-tez, yəni, hesab, beli düz tut, beli düz tut söhbəti, yəni çox şey söhbətdir və o bu məsələni həll eləmək üçündür. Yəni onun mən yaratdığı fəsadları oxuduqca başa düşdüm ki, yəni bunu həll eləmək və bu məsələni həll eləyir, yəni dünyanın dəyişimi. Ondan sonra yanıma bir başqa bir oğlan gəldi. O da gəldi ki, mən ixtiraçıyam. Ağlımda bir ideya var ki, mən bir elektrik bir şey düzəldə bilərəm. Şun maraqlı bir şeydir və s. O anda ona inanıb, yəni yetərincə sərmayə yatırdıq, dəstək olduq ki, o həmən o ixtiranın dediyimiz proof of concept-ini eləsin Azərbaycanda. İkinci də o layihəni gətirdik Amerikaya. İndi bu dəqiqə ona investisiya qaldırmaq mərhələsindəyik. Ona görə çox açıqlama vermək istəmirəm biraz. O layihə də dünyada yəni elektrik
generation'da, elektrin yaradılmasında bir inqilabi bir yanaşmadır. İnşallah dediğimiz kimi plan gedərsə, yəni o doğrudan da dünyanın ən rahat, ən clean, yəni təmiz elektrik yarada biləcək, yəni hətta wind-dən də, sun-dan da daha effektiv ola biləcək bir şeyə çevrilə bilər və çox istifadə oluna bilər və onun yanında inşallah istədiyimiz kimi getsə, o maraqlı bir layihə. O da dünyanı o cürə dəyişdirəcək. Digər bir layihə, keçən il qoşuldu bizim inkubasiya mərkəzinin Azərbaycanda. Model qısa sadəcə odur da, yəni Azərbaycanda bir startup, uşaqlar qlobal bir ideya ilə gəlirlər bizim inkubasiya mərkəzinə. Əlbəttə onlardan onlarladır. Gəlir, onların üçün seçim gedir. Və çox vaxtı da seçilmirlər. Yəni onun yəni orada moment odur ki, bir layihə doğrudan maraqlı olmalı, iki də founder, yəni qurucusu maraqlı olmalı. O varsa, o qəbul olmur. Yəni mən Bakıda olanda görüşürəm, məsələn mən 3 aydan 5 aydan bir Bakıda olam. Görüşürəm onlarla, nasıl qəbul. Bir layihədə Azərbaycan Beynəlxalq Bankının daxilində biz bir startup competition elədik. Daxili startup competition. Oradan qoşuldu bizim inkubasiya mərkəzi. Toys Talk da layihənin adı. Deməli, hər bir evin iquşqaları var. Yumşaq iquşqa. Yəni də o bear-lər, nə teddy bear, nə bilmən və s. xüsusən də qızlarda olur. Və bunlar hamısı yəni atlas şeylərdir. Yəni bir növ istifadə olunur. Bir müddətcə uşaq da marağını itirir. Deməli, belə bir kiçik bir device-dir, hansı ki valideyn onu alıb tikir o quruşqanın üstünə. Sonra mobil əplə o quruşqanı bir növ kontrol edir, nə mənədə ki, o quruşqa buna lay-lay deyir, nağıl danışır, dil öyrədir, quiz eləyə bilir, nə bilim nəsə, belə bir şeylər eləyə bilir və belə deyir, turn any soft toy into a smart toy. Yəni, istənilən soft toyu, yəni yararsız bu toy, soft toyu, yararlı bir smart bir şey çevirir, çox uşağa bir şey nəsə öyrətsin, nəsə eləsin və s. O da bir başqa bir layihədir, inşallah gəlir. Bir dənə də layihə gözləyirik ilin sonuna doğru. O da biraz bu məşhurlarla görüş, məşhurlarla tanışlıqla bağlı bir mobil əpdir, mobil əpdir. Yəni belə bir 4 dənə layihə var hal-hazırda inkubasiyada. Onun ikisi növbəti mərhələdədir artıq, yəni Amerika mərhələsində ikisi gəlir. İlə mən gözləyirəm təxminən 1 ya 2 Azərbaycandan bu qlobal potensiallı uşaqlardan startapın gəlməyini və onu sonra Amerikaya gətirməyi gözləyirəm, təsəvvür edirəm. Və bir də nə görürəm, yəni Azərbaycanda bu uşaqlarla işlədikcə görürəm ki, bura bir ingilislər onu xoşlu deyir, untapped potential, yəni əl dəyməmiş bir potensial var bu ölkələrdə. Və onunla da heç kim ciddi şəkildə məşğul deyil. Ona görə bir məsəl üçün istəyirəm Teknovet Gürcüstan yaradılsın, Türkiyə yaradılsın, Rusiya, Ukrayna, Özbəkistan, Qazaxıstan və s. ki, oralardan bu startaplar bu redki yəni çıxan dünyanı dəyişə biləcək potensiallı və dəyə dəyişməyə bilər, yəni uğursuz ola bilər. Yəni yanlış anlamayın ki, yəni ki hər şey uğurlu olmalıdır və buna biz alışıq. Yəni biz bu bilinçli şəkildə bu riskə gedirik. Bilirik ki, mən dediyim kimi elektrik də alınmaya bilər, spinal da alınmaya bilər. Həmin o toysa heç bir alınmaya bilər. Olsun da, yəni ki alına da bilər, alınmaya da bilər. Yəni bilinçli şəkildə gedirik. Yəni o layihələr yəni o Azərbaycanda, Gürcüstanda, Özbəkistanda fərq eləməz. Proof of concept olsunlar, sonra onları ABŞ-a gətirib, ABŞ-da artıq onları böyük layihəyə çevirmək. Yəni işimiz bundan ibarətdir. Silikon Vadisi çox bahalı bir yerdir. Yəni həqiqətən, yəni arendası. Məsəl üçün biz biraz uzaqdayıq və bizim uzaqda olmamızın səbəbi açıq qiymət şeydir. Məsəl üçün bugün gördüyünüz bu evə biz 2060 dolları verir aylıq. Bu ev silikonda rahat 5000-7000 dolar arasındadır. Yəni, sadəcə bahadır. Yəni, yiyib içməkdən tutulmuş evidir, arendasıdır və s. Hər şey bahadır. Və mənə görə, yəni, digital aləmdə bu bir at, pul atbıqsından başqa bir şeydir. Və mən bu deyə bilirəm, Azərbaycanlılar və Silikon Vadisində bu pandemiyadan ondan sonra çoxsa biz tərəflər də bizdən də şimala köçüb, Roosevelt və s. köçən uşaqlar var. Yəni, ehtiyac yoxdur da. Niyə 5-7000 verirsən, aradakı 2000 verirsən? Məsəl üçün, Azərbaycanlı oğlan var, bugün ailəsinin dadında götürdü, getdi Azərbaycanda yaşamağa. Çünki işin digital görə bilir. Uşaqların məktəbi digital olub, yəni də fiziki olaraq burada olmağa ehtiyacı yoxdur. Deyirəm, mən 6 aylıq gedim Bakıya, elə kakras elə 6 ayda da bilirəm, 5000 dolar ekonomi eləsə ev arendasından gör nə qədər pul edir də, yəni ki, nədən olmasın. Yəni, hə də puldur da, yəni əziyyən var. Yəni, ona görə demək istəyirəm ki, yəni o məkan anlayışı tip deyə, elə deyən, siz deyən, amma burada axı elementlər o deyil, axı element investor məsəl üçün elementidir də. Yəni, investorlar hələ də buralardadır. Məsələn, biz o spinal layihəsinə pulu kriz vaxtı qaldırdıq. Yəni, heç bir narahatçılıq olmadı. Yəni, şəxsən indi mənim gördüyüm budur. Amma ola bilirsin, kriz vaxtı hətta sizə bir dənə maraqlı bir şey deyim startaplardan barədə, nədir? Deməli, investorlar üçün daha çox qeyri-müəyyənlik yaranır Amerikada stok marketlərdə problem olanda. Təəssüf ki, pandemiya vaxtı stok marketdə problem olmadı. Yəni, hələ də yəni, normaldır, rəqəmlər və s. normal gedir. Stok marketdə problem olmayan investorun pulu var. Amma nə yaranır? Kriz vaxtı.
startup founderları məcbur olar nəsə iş axtarsınlar, nəsə eləsinlər və s. Çünki o pulu qaldırmaq bir günlük iş deyil də, bir 6 ay bir il çəkir. Çünki gəlsən, gəlsən, məsəl üçün biz spinalı pul qaldırmaq yüzlərlə atqaz aldıq. Yəni orada yəni doğrudan da şey, yəni üzvə tüpürəndəsən gərək silib davam eləyəsən. Nə bilim mən qapıdan qovurlar, pəncərədən girəsən. Yəni bu belə bir prosesdir. Yəni elə başa düşmün ki, yəni adam çək yazması üçün paçtı yalvarırsan da, yəni ki. Və ona görə də nə baş verir? Startup founderlar azalır. Yəni layihələr çünki founderlar başda məcbur olar ailəsində olansa onu eləsin. Tez işə startapları ölürlər. Və nəticədə təbii ki startaplara daha çox pul yaranır. Yəni ki investor var, startap yoxdur indi də. Yəni bu momentdə ayaqda qala biləcəyin startapsansa və ya doğrudan da gözəlləyəcəyin varsa, dünyanı dəyişdirəcə biləcəyin varsa, imkanın varsa, yəni sən elə çətinlik yaşamırsan. Yəni Facebook o 2007-2008 çöküşündə Peter Thiel-dən getdi, pul qaldırdı və məsələdir. Yəni çoxları elə Elon Musk-ın özü, yəni çox adam elə krizdə pul qaldırıbdı. Yəni normal bir şeydir. Krizdən qorxmaq lazımdır. Kriz opportunitydir.